Salam. Coğrafi 7-ci sinif 3-cü bölmə üzrə ümumiyyətli tapşırıqların izahına baxırıq. Birinci sual. Xəritəyə əsasən təyin edin. Yay gündönümündə ABC məntəqələrinə günəş şüalarını düşmə bucağını. Deməli ABC A və B və C nöqtələrinə biz yay gündönümü günəş şüalarını düşmə bucağını hesablamalıyıq. Günəş şüalarını düşmə bucağını hesablamaq üçün bizim düsturumuz var idi. Bizim düsturumuz D bərabərdir. 90 çıxılsın E və üstə gəl ya da çıx zenit olmalı idi. Z. Yəni burada D düşmə bucağıdır. E məntəqənin coğrafi ilidir. Z də məntəqənin zenitdə olduğu illikdir. Bizə yay gündönümü, yay gündönümü dediyimiz kimi 22 iyun tarixidir. 22 iyun tarixində günəş 23,5 şimal enliyi üzərində zenitdədir. Deməli zenit bərabərdir 23 tam onda 5 dərəcə olmalıdır. 23 tam onda 5 dərəcə şimal enliği bizim zenitimizdir. Güneş 23 tam onda 5 şimal enliği üzerinde zenittedir. Demek həmin gün bize enlik ABC'ni tapmaq lazımdır. Birinci məntəqədə enlik, yəni A məntəqəsinin enliği görürük ki biz 30 ile 60 arasındadır. Demek 45 dərəcə cənub enliği. Demek düşmə bucağı bərabərdir. 90 çıxılsın. 45, yəni məntəqənin A məntəqənin coğrafiyyəni 45 dərəcədir. Və günəş şimalda olduğu üçün, A məntəqə cənubda olduğu üçün biz çıxmalıyıq 23 tamında 5-i. Deməli, 90 çıxılsın 45, 45, 45 çıxılsın 23 tamında 5, bu da eləyir bizə 21 tamında 5 dərəcə. Deməli, günəş şüaları 22 iyun tarixində A məntəqəsinə 23 tamında 5 dərəcə bucaq altında düşür. Deməli, bu bizim A məntəqəsi üçün oldu. İndi B məntəqəsi üçün hesablayaq. B məntəqəsi gördüyümüz kimi yerləşir. 30 dərəcə cənub enliyində yerləşir. Yəni burada 90 çıxılsın olmalıdır. 30 və yenə də çıx 23 tamamdır. Çünki yenə də bizim məntəqəmiz cənubda yerləşir. 90 çıxılsın 30, 60. 60 çıxılsın 23 tamında 5. Eləyir bizə 90 çıx 23 tamında 5. 30, 6 tam onda 5 eləyir. Sonra C məntəqəsi üçün hesablayaq. C məntəqəsi üçün. C məntəqəsi gördüyümüz kimi 45 dərəcə şimal enliyindədir. Yenə 90 çıxılsın 45, bu dəfə şimal enliyində olduğu üçün üstə gəl 23 tamında 5 dərəcə olmalıdır. 90 çıx 45, 45, 45 dərəcəsini 23 tamında 5, 68 tam onda 5 dərəcə olmalıdır. C məntəqəsində yerləşir, 68 tam onda 5 dərəcə şimal enliyində yerləşir. A ve B məntəqələr arasında yerli vaxt fərqini tapın deyir bizə ikinci B bəndindəki sualda. A ve B məntəqələr. A yerləşir 30 dərəcə qərb uzunluğunda. B yerləşir 120 dərəcə qərb uzunluğunda. Yəni biz əvvəlcə bu məntəqələr arasındakı dərəcə fərqini tapmalıyıq. Biri qərb, biri şərq olsun toplamalıyıq. 30 üstə gəlsin 120. Bu da bizə bərabər edir 150 dərəcə. Biz bilirik ki 1 dərəcə bərabərdir 4 dakikaya. Yəni yer kürəsi 4 dakikaya 1 dərəcəni fırlanır. Biz de 150'ni vurmalıyıq 4'e. Bu da eləyir bizə 600. 600 dəqiqə eləyir. 600 dəqiqə də bilindiyi kimi bərabərdir 10 saat. Yəni A ve B metreler arasındaki vaxt, yerli vaxt farkı 600 dakika veya da 10 saata beraberdir. Sonra ikinci məntəq, ikinci suala baxaq. 22 gün tarixinde hansı məntəqədə günün uzunluğu daha çoxdur? Deməli 22 gün tarixinde bildiğimiz kimi güneş 23 tam onda 5 şimal enliği üzerinde zenitdədir. 23 tam onda 5 şimal enliğine güneş şüaları həmin gün 90 tam onda 5 90 dərəcə bucaq altı düşür 22 iyunda şimal tropikinə. Həmin gün ən şimaldakı məntəqədə gündüzün uzunluğu ən çox olacaq. Çünki burada artıq şimal qütbündə qütb gündüzləri müşahidə edəcək. Buraya gəldikcə gündüzün uzunluğu cənuba doğru getdikcə azalmağa başlayacaq. Yəni şimalda gündüzün uzunluğu daha çox olacaq. Yəni ən çox ən uzun gündüz A'da bizə daha çoxdur deyir də. Ən çox A'dadır. Sonra B'de, sonra C'de. Demek azalan sırası bu formada da günüzün uzunluğunun en çok A'da, B ve C bu formada olmalıdır günüzün uzunluğunun azalma ardıcılığı.
Üçüncü suala baxaq. Əgər yer planeti Veneranın orbiti üzrə fırlansaydı, onda yerdə yaşayış ola bilməzdi fikirlə razısınızmı? Cavabınızı əsaslandırın. Bəli, həqiqətən də əgər yer planeti Veneranın orbiti üzrə fırlansaydı, onda yerdə həyat ola bilməzdi. Çünki həm Venera planeti günəşə yaxın olduğu üçün həm temperaturu daha yüksəkdir. Hətta Venera planeti öz oxu ətrafında fırlanma sürəti çox yavaşdır. Hətta fırlanma heç baxmasaq da Venera'nın orbiti üzrə fırlansaydı, deməli yer kürəsi günəşə çox yaxın olardı və belə bir vəziyyətdə orada həyatın olması mümkün deyil idi. Dördüncü suala baxaq. Verilmiş sxemə uyğun gələn fotoşəkil seçin. Fikrinizi əsaslandırın. Deməli, əvvəlcə verilmiş sxemə baxaq. Sxemdə diqqətlə baxsaq görürük ki, biz cənub tərəf daha çox ışığılıb. Yəni, günəş cənuba tərəf çevrilib. Yəni, cənub tərəf daha ışığılıdır. Deməli, cənub tərəf günəşə daha çox çevrilibsə, deməli, ayın 22 dekabrıdır. Deməli, günəş cənub tropiki üzərində zenitdədir. Qış gün dönümü günüdür. Qış gün dönümü günündə də bizdə də əlbəttə ki, qış fəsli müşahidə edəcək. Qız qalası verilib bizə. Yəni, burada qış fəsli olmalıdır. Deməli, burada cavab A bəndi olmalı idi. Çünki bu sxemə diqqətli baxanda görürük ki, ayın 22 dekabrdır, yəni qış gün dönümü günüdür.